Baxmayın ey əhli dil, qalxan mənim ləbxəndimə. Yox təkəbbür məndə, and olsun gözəl peyvəndimə. Qiymətin kim istəsə bilsin mənim əşarımın. Əskərin qundağının bəndi dəyər min bəndimə. Mən Ərdəbildən sizə qonağam və nə gözəl mizbansız, mizbansız kimi şayəstə və varəstə olar. Qonağın mənzili öz şəninə şayəstə olar. Mizban bir gecədən ötürü qoyar boş otağı. Sizi zəhra külün üstündə yatırlar qonağı. Ad Şahzad bizim o qədər mətbahımız, Mohsen Can əzizim, Əmir Hüseyin əzizimiz ki, az umidhay ayende mezar-ı Hüseyin'di. Her ne dedi hak dedi ağay azimi. Her ne dedi hak dedi. Bitümen bari malisi olmayıp hayat Hüseyin'in devletlerin çiğninde bu 50 yılda. Bitümen bari malisi olmayıp di. Bizim hemşe size hayrimiz zayıftı. Nizama hayrimiz zayıftı. Həmişə qəhrəman tərin sərbazlar iki cibhədə onlardan istifadə olunub, məhafil-i şeynilən aparıbsınız. Qəhrəmanan iki dər məktəbi Əbəl-Fəzl-ül Abbas tərbiyyət olubdur. Amma sizin həmişə bizə zərər üzrəyibdir. Siz boşaldıbsınız bu meyyətlərimiz. Kirayəmiz vardı bizim sizdə. Kirayəmiz vardı bizim. Millət cibindən gətirir burada. Kargər gətirir burada. Platıyı burada ki. Bəlkə mən də elə eləm. Dört dənə çayın pırın kömək eləyəm. Sən milyard milyard. Neyin eysən sən böyle? Sinnin keçibdir. Sən neyin eysən? Neyin eysən bu dünyada? Mən icazı özünə. Buradakı əlindəki şeylərdən oxumayacağım. Verəm əmaşımlar saxlayan. Bu gecə bizi çox ağlattılar bunlar. İdamə verək bu aşk gecəsin. Hamızdan xahiş edirəm ki bu gecə bir niyyət eləyiz hamız. Mənə də dua eləyiz. Sarım bəli məriz də vardı, sərətanı məriz vardı. Ləxərə o da hezar ümidlə gəlirdi. Sizin ümidinizə gəlirdi ki bunlar ala bilərlər əvvəl fəzlavadan. Cananı hep cinleri bile cananı tamam geydi ben de yatak kenara. Ahsen zat istemiyor sizden şuar istemiyor. Öneri eşkbaz yeri yedince ailisani azizem.